إن في الجنة نهرا من لبن علي وحسين وحسن. رمضان eşq aydı, sevgi aydı, məhəbbət aydı. Hətta ibadətlərin bir çoxuna görürsən hədislərdə də rast gəlmək olur, ariflərin dinlərində də rast gəlmək olur, alimlərin də sözlərində rast gəlmək olur ki, bir çox ibadətlər aşiqlə məşuqun görüşüdür. Aşiqlə məşuqun görüşüdür. Biz aşiq məşuq deyəndə bəzən qızla oğlan sevgisini insan beynində nəzərdə saxlayır. Çox ürfan alimlərinin, şairlərin, yazarların, onların şeirlərində görürsən ki, eşq, həqiqi eşq, Allah eşqidir, ilahi eşqidir. Ramazan ayından aldığımız dərslərdən biri də dedi ki, bu böyük bir məktəbdir. Bu məktəbə görəsən bugün hamı qəbul ola bilmir. Bugün elə məktəblər var, liseylər, gimnaziyalar. Görürsən, geri oraya imtihan verəsən. Orada bəzi insanlar qəbul olur, bəzi insanlar qəbul olur. Amma qəbul olanların özlərin içində də ixtilaflar var. Bəziləri görürsən ki, yaxşı oxuyur, bəziləri görürsən pis oxuyur, bəzilərin görürsən dərsə davamiyyəti var, bəzilərin yoxdur. Orucluqda da bəzi insanlar ki, artıq o məktəbə girdilər, dərsləri necə oxudular? Artıq bu son günlər ondan bizə xəbər verir. Ramazan ayından aldığımız dərslərdən biri də Ramazan ayı dedik, birlik, vəhdət ayıdır. Bu cəmaat namazı ki, siz gəlmişsiniz, əyləşmişsiniz. Bu cəmaat namazı Ramazan ayının bir simvoludur. Müştərək elə bir eyni ibadətdir. Burada da insanlar birlik, vəhdət göstədirlər. Ramazanda da birlik, vəhdət göstədirlər. Nəyə görədir bu birlik, vəhdət nədən ötürüdür? Elə insanlar bir-birlə cəmaat namazına rükiyə, səcdəyə mi getsinlər? Yaxud bir kəy Allahı bir yerdə desinlər, orucu bir yerdə tutsunlar, ya Əli, ya Əzimi bir yerdə desinlər. Yox. Birlikdə, vəhdətdə məqsəd budur ki, insanlar biri digərlərinin halından, əhvalından xəbərdar olsunlar. Yoxsa elə gəldin, burada namazı qılıb getdin və sənlə həmnəşin olan, cərgədə olan bir qardaşım, bir möminin, bir abidin halından, əhvalından bir xəbər oldun. Yaxud oruçdan insandır, o da sənin kimi oruç tutub, amma görərsən o başdana, iftarana, evində bir yeməyi varmı? Yəni bu şeylərlə maraqlanmaq üçün bu birlik, vəhdət bundan ötürüdür. Və dünən cümə günü idi, dedi ki, Ramazanın son günü, son cüməsi Quds günüdür, beynəlxalq Quds günü. Baxın, bugün görürsünüz, vəhdətin olmamasından Ərəb ölkələrinin bir-birindən vəhdəti yoxdur. Ərəb dilində danışanların bir-birindən vəhdəti yoxdur. Müsəlman məmləkətlərin bir-birindən vəhdəti yoxdur. Bugün görürsən ki, nə qədər müsəlman ölkələri düşmən tapdağı altındadır. Orada ölkələr dağıdılır, şəhərlər dağıdılır, viran qoyulur. Hamısı nədəndir? Hamısı o birliyin, o vəhdətin olmamaqından. Və Ramazanın da verdiyi dərslərdən biri insana birlikdir, vəhdətdir. Biz cəmaat namazı ilə bağlı söhbətlərimizdə demişik ki, cəmaat namazının fəzilətləri haqqında çoxlu hədislər var. Bunlardan bir neçəsini deyim. Və Qur'an-ı Kerimdən ayə ki oxudum Yasin surəsində, məşhur bir surədir, Yasin surəsi, çox tövsiyə olunub, Qur'anın qəlbi sayılır Yasin surəsi və çox tövsiyə olunubdur ki, insan Yasin surəsini gündəlik öz həyat proqramına salsın. Yasin tək elə qəbristanlıqda ölü üçün oxumaq deyil, amma rəhmətə gedən insan üçün də Yasin surəsinin oxunması çox tövsiyə olunub. Oxumaqla bərabər insan o sünəni dərk eləmək əsas şərtlərdən biridir. Burada belə bir ayə vardır ki, günahkarlara belə xitab olunacaq. Bugün möminlərin və salihlərin cərgəsindən ayrılın, ey günahkarlar. Ey Adəm övladı, məgər mən, peyğəmbərlər və öz ağlınız vasitəsilə sizə buyurmadım mı ki, şeytana ibadət etməyin, şübhəsiz o sizin açıq-aşağı düşməninizdir. Və yalnız mənə ibadət edin ki, düz olan yol budur. Şübhəsiz şeytan sizin içinizdən bir çox dəstələri azdırır. Heç düşünmürdünüzmü? Şeytan insan bəzən deyir ki, mənim düşmənimi mənə görsə. Mənim düşmənim mənə görsə, tanıtdı, mən özümü ondan sığortalayaram, qoruyaram. Allah da Qur'an-ı Kerimdə
şeytanı buyurur ki, o sizin açıq aşkar düşməninizdir. Açıq aşkar. Və şeytanın ümdə vəzifəsindən biri insanların vəhdət, birlik halında ibadət, itaat, dua eləmələridir və yaxud da ki, bir ailədə, görürsən, qardaşlar bir olar, şeytan narahat olar. Ailədə mehribansılıq olar, şeytan narahat olar. Və yaxud bir məhlədə cəmaat birinə bir olar, mehriban olar, o narahat olar. Bir şəhərdə, bir ölkədə xalq bir yerdə olar, vəhdət halında yaşayar, bu onu narahat edər. Onun üçün narahat olmaqdır. Və buyururlar ki, hədislərdə, İmam Rıza əleyhissalamdan sual etdim ki, bir şəxsin namazı təklikdə Kufə məscidində qılmasının fəziləti çoxdur, ya cəmaat namazında iştirak etməsinin. Bir Kufə məscidi, bilirsiniz ki, savab çox verilən, orada qılınan namaza çoxlu savab verilir. Sual edirlər İmam Rıza əleyhissalamdan, mən gedim fərdi şəkildə Kufə məscidində namaz qılım, yoxsa görürəm bir toplum bir yerdə dayanıb cəmaat namazı qılır orada. Həzrət buyurur ki, haradakı cəmaat namazı qılınır, get orada qıl. Bunu İmam Rıza əleyhissalam buyurur. Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, cəmaatla qılınan namaz təklikdə qılınan 25 namazdan üstündür və fəzilətlidir. 25 namazdan. Rəsulü Əkrəm buyurdu ki, hər kəs öz ayağı ilə cəmaat namazına görə məscidə tərəf gedər, hər atdığı addıma görə əməl dəftərinə 1000 savab yazar. Bax, siz ki, indi evdən niyyət eləmişsiniz, dəstəmaz almışsınız və yaxud gəlib burada dəstəmaz almışsınız, niyyətiniz bu olub ki, gedim mən məsciddə cəmaat namazında iştirak edim, o insanlara şamildir. 1000 savab yazdılar və 70.000 dərəcə onun üçün əta edirlər. Əgər bu ölənə qədər davam eləsə, məsciddə cəmaat namazına gedib gəlsə, qəbrə görüşünə gedib təklikdə həmdəm olmaq və bağışlanmasını tələb etmək üçün Allah Taala 70.000 mələk müvəkkil edər. Kimə? O şəxs ki, mütəmada, axıra ki, ömrünün sonuna kimi gələ cəmaat namazında iştirak edər. İndi birdən deyərsə, hacı, belə adam kimdir? Məsələn, Allah rəhmət eləsin, Kərbəlayı Adil əmi. Elə cəmaat namazında idi. Elə cəmaat namazında elə bir dünyasını dəyişdi. Bir çoxları. Cəmaat namazında İnsanın ümumiyyətlə məscidə getməsi çox bəyənilir. Allahın sevdiyi Peyğəmbərin. Biz dedik ki, bu ayda cənnətin qapıları açılıb, səmanın qapıları açılıb, cənnət bəzənib, behiş bəzənib, cəhənnəmin qapıları bağlanıb, şeytanın da ayağı nədir? Zincirlənib. İndi bu şeytanın ayağı zincirlənib, insan özü gedir, əgər onu açırsa, da şeytanı günahkar bilməz. Bəzən şeytan özü səbəb olar ki, insana maniyyə törətsin məscidə gəlməyinə. Keçən söhbətlərimizdə biz bir dəfə dedik, ustadlardan biri deyir ki, abidlərdən biri axşam vaxtı istəyir gəlsin şam namazında məscidə. Gələndə məscidin yaxınlığında bir yerdə yıxılır, paltarı üst başı bulaşır. Deyir, elə bu bulaşı paltarla da məscidə getməyim, gedim dəyişim. Gedir paltarını dəyişir, təzdən yenə gəlir, yenə yıxılır, yenə üst başı bulaşır. Üçün dəfə yenə gələndə görür ki, həmən yerdən bir nəfər işıq tutdu, gəldi bunu düz məscidin içinə saldı. Gələndə bu namaz qılanda deyir, sən də qıl, deyir, mən namaz qılırım. Deyir, niyə? Deyir, mən şeytana. Şeytan adama yol göstərməz ki, məscidə gəl. Deyir, yox, mən sənə yol göstərməyə gəlməmişəm. Birinci dəfə ki, sən məscidə gələndə mən mani yaratdım, sən yıxıldın, üst başın çirkin oldu, toza torpağa batdı, bulaşdı. Dedim, bəlkə imtina eləyəsən, məscidə gəlməyəsən, sən gəldin. O bağışlayan Allah, rəhmədən Allah sənin günahlarını bağışladı. İkinci dəfə elədim ki, bəlkə gəlməyəsən, yenə gəldin, Allah Taala sənin yaxın qohum əqrəbabın günahlarını bağışladı. Dedim, üçüncü dəfə bu hal təkrar olsa, sən gedib paltarını dəyişib təzdən məscidə gəlsən, Allahın rəhməti böyüdür də. Allah o məntəqənin, o kəndin, o məhəllənin, o elin, obanın günahlarını bağışlayar. Elə yaxşı gəl namazı qıl. Bu, süb namazı üçün də deyilir. Bəzən görürsən ki, deyir, insan süb namazına rahat durar. Biri ilə tənbəl-tənbəl durardı süb namazına. Durandan sonra o qədər peşmançılıq çəkərdi, o qədər tövbə eləyərdi, o qədər əfd eləyərdi, bağışlanmaq istəyərdi. Bir gün də görür ki, rahat süb namazına durdu. Bir nəfər bunu durğuzur.
Deyir, sən kimsən? Deyir, şeytan. Şeytan adamı sübh namazına durmuzmaz. Deyir, sən sübh namazına durmayanda, onu gecikdirəndə, onu qəzaya verəndə, o qədər tövbə edirsən, mənim bağrımı yarırsan. Ona görə deyirəm ki, sübh namazını durdur. O, dünən də söhbət oldu, bu cəmaat namazı ilə bağlı deyirəm. İnsan cəmaat namazından ayrılanda, bir nəfər indi, zərurətdən insan ola bilər, cəmaat namazı qılmasın, tələsir, gedir o iş. Amma heç bir işi yoxdur, qalıb burada. Deyir, cəmaat namazından ayrılan insan, sürüdən ayrılan quzu qoyun kimidir. O sürüdən ayrılan quzu qoyun halı necə olacaq, deyir. Onu vəhşi heyvan, canavar parçalayar. Cəmaat namazından ayrılan insanı da iblis, şeytan onu parçalayar. Ona vəsvəsə edər. Odur gərək bu işlərdə ki, dedi, Ramazan ayında oruçdan insan bu birlik, vəhdət məsələsinə çox diqqət yetirməlidir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurub ki, Cəbrail mənim yanıma gəlib dedi ki, ey Peyğəmbər, bir təkbiri ki, mömin cəmaat namazında dərk edəm, onun üçün 70 həc və 1000 müstəhəb ümrədən yaxşıdır. Bir təkbiri, Allahu Əkbər, bunu insan dərk edər, deyir ki, 70 həc və 1000 müstəhəb ümrədən onun üçün yaxşı dərk edər. Cəmaat namazında onu dərk edər ki, nədir bu? Hər bir şeyin bir ziynəti var, gözəlliyi var. Nə buyurur surədə? Fəsəlli li rabbika vənhər. Vənhəri bir yerdə məna ediblər ki, hər bir şeyin ziynəti var. Məscidin ziynəti namazdır. Məsciddə olan namazın ziynəti cəmaat namazıdır. Deyir, cəmaat namazında da təkbiratul ehram, ümumiyyətlə namazda təkbiratul ehram, əlləri qaldırıb, əlin içi, üzü qibləyə baxması, deyir, bu ziynətdir, bu gözəllikdir. Deyir, bir dənə insan bunu dərk eləyə başa düşər, bu təkbiratul ehramı. 70 həc, 1000 müstəhəb ümrədən deyir, üstündür. İndi cəmaat namazı ilə bağlı mən bir deyim, neçə dəfə olub biz bunu danışmışıq, amma təkrarlamaq lazımdır. Deyir ki, Həzrət soruşdu ki, ey Cəbrail, cəmaat namazında mənim ümmətim üçün nə fayda var? Bu namaz ki, cəmaatla qılınır. Bunun bu ümmət üçün nə faydası var? Yani siz özünüz də sual edə bilərsiniz də, nə faydası var? Birim mən dedim ki, insan bir-birinin halını, əhvalını soruşur, görüm necədir, nə var, nə çətinlik, nə problem, nə sıxıntısı. Çünki cəmaat namazında bunlar olmalıdır. İnsan əgər bunları eləməsə, o namazın bir faydası olmaz. Amma Cəbrail əleyhissalam ərz edir ki, ey Allahın Rəsulu, ey Allahın Həbibi, o vaxt ki, İnsanlar gəldilər, durdular namaza. O namazda iki nəfər olan. Allah Taala deyir, hər şəxs üçün hər rükətdə 150 namaz savabı yazar. İki nəfərdilər. Oldu bunların sayı 3. Cəmaat namazında deyir, 3 nəfər ola. Allah Taala hər bir nəfər üçün hər rükətdə 600 namaz savabı yazar. Oldu indi bu cəmaat namazında iştirak edənlərin sayı 4. Hər rükətdə hər bir nəfər üçün, hər rükətdə 1200 savab yazar. 5 olanda bunların sayı deyir ki, hər rükətdə 2400 namaz yazar. Elə ki, oldu bunların sayı 6, savab gəlib çıxır 4800-ə. Oldu 7, savab gəlib çıxır 9600-ə. Elə ki, oldu bunların sayı 8 nəfər, 19200 namaz yazdılar hər rükətdə, hər insana. Elə ki, bunların sayı oldu 9 nəfər. Buyurur ki, Allah Taala hər bir nəfər üçün hər rükətdə 36400 namaz yazar onun üçün. O vaxt ki, 10 nəfər oldu cəmaat namazı. Elə ki, cəmaatda, cərgədə duranların sayı 10 oldu. Deyir, hər rükətdə 72800 namaz savabı yazar Allah Taala onlar üçün. 10 nəfər. İndi 10 nəfərdən artıqdır cəmaat namazında iştirak edənlərin sayı. Deyir, cəmaat namazında iştirak edənlərin sayı 10 nəfərdən çox olduqda, əgər asiman, səhifə və kağız, ağaclar, qələm, cinlər, insanlar, mələklər isə yazan olalar, yenə də bir rəkətin savabını yazıb qutara bilməz. İndi siz bu şəkildə cəmaat namazındakı iştirak edirsiniz, hədisə əsasən sizin bir rəkət savabınızı yazıb qutara bilməzlər. Gör, Allah nə qədər öz bəndəsinə lütf edir. Nələr lütf edir? Biz onlardan xəbərimiz yoxdur.
Bəzən də gəlirik, namaz qılırıq, kimimiz zərgədə dururuq, fərqinə varmırıq. Amma görün Allah burada nələr verir insan üçün. Elə Allah Taala əta edir, əta edir, tükənməz bir çaydır, bir sudur, gəlir, tükənmir, ardı gəlir. Bir nemətdir, bir xəzinədir. Amma biz o xəzinəni hələ dərk edə bilmirik, tanıya bilmirik. Allah Taala bu namazımızı bizdən qəbul eləsin inşallah. Və bizləri cəmaat namazı qılanlardan qərar versin inşallah. Biz Ramazan dedik birlik aydı, vəhdət aydı. Dedi ki, şeytanın ayağı zincirlənib, cəhənnəmin qapıları bağlanıb. Şeytan bəzi vaxtlarda həqiqətən insana güc gəlir. Kimisinə sübh namazı vaxtı, kimisinə zöhr namazı vaxtı, kimisinə məscidə gələndə, kimisinə cəmaat namazında. Bəzən insan oğlu bəli, elə bir dənə özündə güc tapır, şeytana güc gəlir. Baxın, dünən səhv eləmirəmsə, söhbət əsnasında dedi ki, 70 il ibadət edən insan qürurlanmasın. Ay, mənim bu qədər ibadətim var, ay, mən hacıyam, ay, mən kərbalayıyam, axundam, mollayam. Buna qürurlanmaq olmaz. 70 il ibadət edən insan özünə arxayındır ki, daha mən 70 il ibadət eləmişəm, bugün sabah öləcəyəm. Şeytan gəlir, o abidi yoldan çıxardır. Onu günaha mürtəkib edir, 70 il. Balaca iş gəlməsin, rəqəm gəlməsin sizə. İndi bir insan 70 il günah edir, 40 il günah edir. Şeytan da özünə arxayındır ki, daha bunu yoldan çıxartmışam. Allah onun qəlbinə bir yol, bir vasitə ilə onun qəlbinə bir rəhm salar, gedər tövbə edər, şeytanı məyus edər. Baxın, təzadlardır həyat. Bu cür həyatda biz təzadlardan üstləşirik. Nə ibadət edən öz ibadətinə qurulanmasın, deməsin ki, arxayın olmasın ki, mən bu qədər ibadət eləmişəm, filan kəsəm, bəhmən kəsəm, yox. Qurulanma. Təkəbbürlənmə, özünü bəyənmə, ibadətini bəyənmə. Çünki şeytan, əduv-u mübin daim işi gücü kimlərdəndir? Ən çox üstünə düşdüyü bax, ibadətdə olanlardır. Biri namaza gəlmək istəyir, ona bir cür maniə yaradır. Biri artıq namazdadır, ona bir cür vəsvəsə edir. Daim vəsvəsədədir insanla. Və bir də ki, bir insan da görürsən ki, heç vaxt insan deməsin, o bir insanı, günahkar insanı ittiham eləməsin, daha o düzələn deyil. Düzələr, bəzən o tövbə edər, tövbəni də Allah qəbul edər də. Allah bağışlayandır, rəhmədəndir, bu ay əfvaydır, rəhmaydır. Bir neçə günah istisna olmaqla ki, sayı bəllidir, Allaha şərik qərar verməkdir. Allahın rəhmətindən məyus olmaqdır, namid olmaqdır. Haqqın nasdır, qibət eləməkdir. Ağ valideyn olmaqdır. Yəni, bu kimi günahlar istisna olmaqla Allah rəhman rəhimdir, bağışlayandır, mehribandır, raufdır. Allah bağışlayar. Allaha and verə izzətinə, cəlalına, böyülünə xatir. Allah Taala bu vəhdətimizi, birliyimizi bizim əlimizdən almasın inşallah.